Pakistanın Xarici İşlər Naziri Butta Zərdari Türkiyəyə səfər edib. Bununla bağlı Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu özünün Twitter səhifəsində məlumat paylaşıb. Çavuşoğlu Pakistanlı həmkarı ilə Ankara'da görüşdüyünü bildirib. Pakistanın Xarici İşlər Naziri, qardaşım Butta Zərdarını Ankara'da qonaq etdik. Başnazir Şahbaz Şərifin sabaha, iyunun 1-inə planlaşdırılan səfərinə hazırlıq işlərini nəzərdən keçirdik. Diplomatik münasibətlərimizin 75-ci il dönümündə dost və qardaş Pakistanla əməkdaşlığımızı inkişaf etdirəcəyik deyə Çavuşoğlu paylaşımında bildirib.